Salam, hər vaxtınız xeyir olsun. Bu günləri iqlim diaqramları haqqında məlumat verəcəm. Bu videoda nə öyrənəcəyik? İqlim diaqramlarını bir-birindən necə fərqləndirmək olar? Sadə yollarla çalışacağım sizə tam aydın izah edim. Burada bəzən testlərdə qarşılaşırıq ki, adi sualda iqlim diaqramları verilir, hansı əraziyə aiddir və yaxud da bu iqlim diaqramının aid olduğu iqlim qurşağına aid olan fikirlər, doğru fikirlər və yaxud da hər hansı bir iki dənə iqlim diaqramı verilir. Oxşar və fərqli xüsusiyyətləri bizdən istəyir. Buna görə də iqlim diaqramların mükəmməl iqlimin biz xüsusiyyətlərini öyrənməliyik. Hansı iqlim qurşağının və yaxud da iqlim qurşağının hər hansı tipinin xüsusiyyətlərini bilməliyik ki, və biz həmən iqlim diaqramları qarşımıza çıxanda onu təhlil edib asanlıqla tapaq. Burada yerləşdiyim bu PDF-də yerləşdirdiyim iqlim diaqramları demək olar ki, hamısı dərslikdən, sinif dərsliklərindən götürülüb. Testlərdə də demək olar ki, bu iqlim diaqramları ilə qarşılaşırıq. İqlim diaqramlarını bilmək üçün birinci onu bilməliyik ki, bu şəkildə verilir. Bu da gördüyünüz həmin şəkildə verilir. Belə deyək, belə verilir. Burada temperatur verilir. Temperaturun ucu belə yuxarı oldusa, bu iqlim diaqramı şimal yarımkürəsinə aiddir. Temperaturun bir seçək. Temperaturun ucu aşağı oldusa, bu cənub yarımkürəsindədir. Cənub, bu isə şimal yarımkürəsinə aid olur. Bunu bildik. Ortada bu sütunlar verilir, bu yağıntıları bildirir. Buradakı bu sütunlar yağıntıları bildirir. Hansı ayda daha çox yağıntı düşüb onu görə bilirik sütunların köməyi ilə. Və biz də iqlim xüsusiyyətlərini öyrənərkən hansı dövrdə, hansı fəsildə daha çox yağıntı, hansı fəsildə daha çox isti və yağıntılı olduqlarını öyrənirik. Və bunun üçün də müxtəlif ərazilər üçün müxtəlif iqlim diaqramları da var. Gəlin başlayaq ekvatorial iqlim qurşağının diaqramlarına baxaq. İqlim diaqramına fikir veririk ki, ekvatorial iqlim qurşağında il boyu bol yağıntıdır. 2000 mm-dən yüksək yağıntı düşür və temperatur demək olar ki, sabit qalır, çox da dəyişmir. Yağıntı da eyni şəkildə il boyu bərabər paylanır və bol rütubətli olur. İl boyu yağıntılı və bol rütubətli olur. Belə deyə bilərik ki, məsələn, bu iqlim diaqramına aid olan çayların səviyyəsi tərəddüdlü olmur. Yəni, dəyişkən olmur, səviyyəsi sabit qalır da deyə bilərik. Daha sonra deyə bilərik, subekvatorial iqlim keçid iqlim qurşağıdır. Öz hava kütləsi yoxdur. Yayda şimal yarımkürəsinə aiddir. Yay fəslində belə deyək, yay fəslində ekvatorial iqlim hava kütlələri təsir edir. Qış fəslində isə tropik hava kütlələri təsir edir. Yayda ekvatorial hava kütləsi təsir etdiyi üçün biz bilirik ki, ekvatorial il boyu yağıntılıdır və yayda ekvatorial iqlim qurşağı təsir etdiyi üçün yayda yağıntı bol düşür. Qışda isə tropik hava kütləsi təsir etdiyi üçün yağıntı az düşür. Ona görə də məsələn şimal yarımkürəsinin iqlim diaqramında bu cür verilir, yağıntılar bu cür verilir. Burada temperatur çox da dəyişkən verməyib, amma yenə də bu subekvatorialdır. Bəzən də beləncə verə bilər. Amma yenə də temperatur çox dəyişmir. 20 Selsidən demək olar ki, il boyu yüksək olur. Çünki qışda tropik təsir eləyir, yenə də istidir. Yayda ekvator təsir eləyir, yenə də istidir. Yəni, il boyu isti olur. Sadəcə yağıntı yay fəslinə təsadüf edir. Cənub yarımkürəsində də yağıntı yay fəslinə düşür. Sadəcə biz bilirik ki, bizim yayımız cənubun qışıdır, cənubun yayı bizim qışımızdır. Bu səbəbdən də cənub yarımkürəsində də bu iqlim diaqramı əksinə olacaq. Biz hardan bilirik cənub yarımkürəsidir? Temperatur görürsünüz aşağı verilib. Temperatur aşağı verilirsə bu cənub yarımkürəsinə aiddir və yağıntıya baxıram
yağıntıya baxıram 2000 millimetrdən yüksək. Nə vaxt yağıb? Cənub yarımkəsində olduğu üçün bu qış demirəm bura. Bu yağışlar qış demirəm, yay deyirəm. Yağıntı yayda yağıb, e, yağıntı yayda yağıb, temperatur yayda yüksək olub. Yağıntı da 2000 millimetrdən yüksəksə, mən rahatlıqla deyə bilərəm ki, bu cənub subekvatorial iqlim qurşağıdır. Burada bəzi diaqramlar da var. Bunlar da subekvatorial iqliminə aiddir. Gəlin bunlara baxaq. Biraz fərqliliklər ola bilər. O da hər yerə, hər əraziyə eyni miqdarda yağıntı düşmür. Amma rejim eynidir də. Yəni fəsil olaraq hansı vaxtda yağıntı yağır, hansı vaxtda yağıntı yağmır, rejim eyni olduğu üçün iqlim diaqramlarda oxşardır. Məsələn, burada da fikir verirəm. Məsələn, mən baxıram ki, temperaturun ucu aşağıdır, deməli cənub yarımkəsidir. Cənub yarımkəsidir. Yağıntı nə vaxt yağıb? Yanvar ayında. Yanvar ayı. Cənubun yanvarı nədir? Cənubun yanvarı deməli cənubda yanvar ayı yay fəslidir. Yağıntı nə vaxt yağıb? Yayda. Nə qədər yağıb? 1000 mm-dən yuxarı. Ümumiyyətlə subekvatorialda yağıntı 1000-2000 mm arasında dəyişir ortalama olaraq. Cənubi yanvar, fevral, dekabr ayları yay fəsli deməkdir. Görürəm ki, yağıntı yenə də yayda yağdır. Temperatur da görürəm ki, yenə də burada cənub yarımkəsinə aiddir. Və burada da yenə görürəm ki, burada da qeyd olunub Avstraliyanın subekvatorial iqlim diaqramı. Burada da məsələn üçün şimal yarımkürəsinin belə bir diaqram var. Şimal yarımkürəsinə aiddir, subekvatorial iqlimdir. Fikir verir ki, yağıntı nə vaxt yağıb? Yayda yağıb. Yağıntı yayda yağıb. Qışda isə yağıntı az yağıb. Amma ümumi yağıntının miqdarı nədir? Həmişə deyirik ki, 2000 mm-ə yaxın subekvatorialda yağıntı yağır, bəzən də artıq da ola bilər. Bu da dərslikdə istifadə olunub, verilə bilər, amma çox da tez-tez rastlaşdığımız deyil. Buradan fikir verirəm ki, bu iqlim diaqramı məsələn yay ayında aşağıdırsa, deməli bu cənub yarımkəsidir. Bu da cənubun subekvatorial iqlimidir. Yağıntı nə vaxt yağıb? Yanvar ayında. Cənubun yanvarı bizim ümumiyyətlə hansı fəsildir? Yay fəslidir. Bu şəkildə verilir. Sonra subtropik iqlimi deyək. Tropik demədim, tropiki sonra deyəcəm. Tropik sadədir. Subtropiki deyək. Subtropikin 4 tipi var. Subtropik iqlimi 4 tipi var. Bunlar hansılardır? Gəlin onlara baxaq. Subtropikin dedik ki 4 tipi var. Aralıq dənizi tipi, kontinental, musson və il boyu rütubətli. Ümumiyyətlə yəni subtropik iqlim haqqında qısa məlumat verim. Subtropik iqlim qurşağı keçid iqlim qurşağı olduğu üçün keçid iqlim qurşağı olduğu üçün müxtəlif hansı iqlim qurşaqları arasında yerləşir? Mülayim və tropik. Tropik bildik ki, quraq iqlimdir. İndi gəlin burada baxaq. Bura yazıram yay fəsli, yay. Yay fəslində subtropika təsir eləyir, tropik. Yay fəslində subtropika nə təsir eləyir? Tropik hava kütlələri. Burada yazıram qış. Qışda subtropika hansı hava kütləsi təsir eləyir? Mülayim hava kütlələri təsir eləyir. Bu mən belə deyək ki, əsas iqlim qurşaqlarının biz hava kütlələrinin biz bildik ki, hansı yağıntı verir, hansı yağıntı vermir və bu səbəbdən deyə bilərik ki, məsələn, subtropik iqlim qurşaqlarında musson tipinin çıxmaq şərti ilə bir də musson tipini çıxsaq, bir də əlbəttə ki, il boyu rütubətli də var, istisnalar var əlbəttə ki. Subtropikdə deyə bilərik ki, ümumən subtropikdə deyə bilərik ki, qışda rütubətli olur. Çünki qış mülayim
təsir eləyir. Yay isə məsələn yayda quraq olmalıdır. Bu şəkildə. İndi istisnalar var. İstisnalar hansıdır? İndi onu deyəcəm. Məsələn, başlayaq birinci tip olan aralıq dənizi tipi. Aralıq dənizi tipində bax məsələn fikir verirsə, bu iqlim diaqramı yuxarı verirsə, demək bu şimal yarımkürəsinə aiddir. Şimal yarımkürəsinə aiddirsə, baxıram ki, şimal yarımkürəsində yanvar ayı ilə bizim qış fəslimizdir. Yağıntı nə vaxt yağıb? Qış fəslində yağıb. Deməli, Aralıq dənizi tipində yağıntı qışda yağır. Bu şəkildə yadda saxlayırıq. Temperatur rejiminə baxıram. Temperatur nədir? Müsbətdir. Mənfiyə düşmür. Mənfiyə düşmür. Bu şəkildə də yadda saxlaya bilərik. Bir də subtropikin kontinental tipi var. Subtropikin kontinental tipində fikir veririk ki, yenə də yağıntı nə vaxt yağıb? Qışda yağıb. Əlbəttə ki, yağıntı burada az olacaq. Amma yenə də yağıntı nə vaxt yağacaq? Qış fəslində yağacaq. Qışda yağacaq. Temperatur nə edəcək? Temperatur mənfiyə düşəcək. Demək, subtropikin kontinentala temperatur mənfiyə düşür. Əlbəttə ki, bu orta aylıq temperaturdur. Yəni, orta aylıqlara görədir bu. Yəni, orta aylıq temperaturu qışda mənfiyə düşür. Daha sonra deyə bilərik subtropik musson. Bayaq dedim ki, istisnalar var. İstisna deyəcəm. İstisna nədir? Yəni, məslində subtropikdə nə vaxt yağmalıdır yağıntı? Dedik ki, subtropikdə yağıntı qışda yağmalıdır. Hava kütləsinə görə. Sadəcə musson küləkləri vardır ki, məsələn, şimal yarımkürəsində olur yalnız. Musson küləkləri bu, belə deyək ki, bu istisnadır. Çünki musson yayda dəniz üzərindən quru əsdiyi üçün yağıntını yayda verir. Və bu da subtropik mussondur. Musson tipidir, belə deyək. Subtropik mussonda, musson adından məlum olduğu ki, mussonda yağıntı nə vaxt olar? Yayda olar. Mussonda yağıntı yayda olur. Temperatur yenə də diqqətlə fikir verirəm. Subtropik mussonda temperatur nə edir? Mənfiyə düşmür. Mənfiyə düşmür. Amma mənfiyə yaxın olsa da mənfiyə düşmür. Belə deyə bilərik ki, müəllim, subekvatorialda da yağıntı yayda yağdı. Subtropik mussonu yağıntı yayda yağdı. Bunları necə fərqləndirərik? Bunlar əlbəttə ki, fikir versək, burada temperatur 25 Selsiya kimi təxminən qalxır yayda, hara kimi enir? Qışda da sıfıra enir. Amma belə deyək ki, subekvatorialda bu necə idi? Subekvatorialda fikir verirsinizsə, temperatur çox düşmür aşağı. Buna baxın 20, 15, 20 bu civarlarda əsasən 20-dən yuxarı olur. Amma subtropik mussonda nədir? Subtropik mussonda bax burada temperatur düşdü. Yəni temperatur subtropikdə düşə bilir. Sıfıra kimi, subtropik mussonda sıfıra kimi yaxınlaşır. Amma subekvatorialda necə idi? Daha yüksək idi. Qışı da yayda temperatur daha yüksək olurdu. Bu subtropik musson yalnız şimal yarımkürəsindədir. Ümumiyyətlə musson tipləri şimal yarımkürəsində olur. Bir də var subtropikin il boyu rütubətləri bərabər paylanan tipi. Adından məlum olduğu kimi, nədir? İl boyu rütubəti bərabər paylanan iqlim. Yəni il boyu yağıntılı olur və bərabər paylanır. Yağıntıya fikir veririk. Yağıntı il boyu bərabər yağıb. Yağıntı il boyu bərabər yağıb. Və bu subtropikin bu tipi yalnız cənub yarımkürəsindədir. Yalnız cənub yarımkürəsi. Subtropikin bərabər rütubəti şimal yarımkürəsində rast gəlinmir. Və buna baxıram ki, temperaturda baxanda elə görürəm ki, bu ucu aşağıdırsa, belə deyək, bu hissəsi aşağıdırsa, bu cənub yarımkürəsidir. Hə. Buna fikir verdiksə, burada da temperatur il boyu rütubətli olduğu üçün il boyu rütubətlidirsə, rütubətli hava nə edir? Mənfiyə düşməz də. Yəni orta aylıq temperaturu mənfiyə düşmür. Mənfiyə düşmür. İndi isə keçid alaq növbəti yəni burada bir dənə də iqlim diaqramı var. Əlbəttə ki, bu cənub aralıq dənizi tipidir.
Şimal Aralıq dənizini dedim. Cənub Aralıq dənizi tipində fikir verirsinizsə, temperatur nədir? Daha belə deyək ki, ucu aşağıdırsa cənub yarımkürəsini göstərir. Avstraliyada belə deyək, Aralıq dənizi tipini göstərir burada. Məsələn, burada yağıntı nə vaxt yağıb? Yağıntı ilin ən soyuq vaxtı qış fəslində yağıb. İyun-iyul ayları cənubda nədir? Qışdır. Yəni subtropik Aralıq dənizi tipində yağıntı belə deyək ki, qışda yağır. Mülayim iqlim qurşağı. Subtropik iqlim qurşağının 4 tipi olduğu kimi də mülayim iqlim qurşağının da 4 tipi mülayim iqlim qurşağında 4 tipi var. Bunlar hansılardır? Mülayim iqlim qurşağı tipləri. Mülayim dəniz, mülayim kontinental, kəskin kontinental və yaxud da mülayim musson tipləri var. Ən çox qarşılananlar hansılardır? Məsələn, mülayim mussonu ilə subtropik mussonu qarışdırılır. Bu şəkildə. Mülayim iqlim qurşağında yenə deyirəm, yağıntı əsasən yayda yağır. Yay. Əsasən yayda yağır. Mülayim iqlim qurşağının ümumi belə deyək ki, ümumi xüsusiyyətində yağıntı nə vaxt yağar? Yayda yağar. İstisna var. Məsələn, mülayim dəniz iqlim qurşağı vardır. İndi ona deyəcəm. Dedik ki, mülayimdə yağıntı nə vaxt yağar? Əsasən yayda yağar. Mülayim iqlim qurşağında. Amma məsələn, mülayim dəniz tipində isə yağıntı əsasən il boyu bərabər paylanır. Demək olar ki, təxminən bərabər paylanır. Fikir versə, burada 931 millimetr verir. Yəni, bol yağıntıdır, normal yağıntıdır. 1000 millimetrə yaxın. Burada yağıntı demək olar ki, bərabər paylanıb. Temperatur orta belə deyək ki, aylıq temperatur mənfiyə düşmür. Hətta qış vaxtı da mənfiyə düşmür. Yəni temperatur müsbət olur. Orta aylıq temperatur il boyu. Ümumiyyətcə il boyu rütubətlidirsə, yağıntılıdırsa, deməli mənfiyə də düşməz də bu. İqlim diaqramı bu şəkildə rahat seçilən bir diaqramdır. Fikir verirsə, temperatur 5-15 Selsi arasında mənfiyə düşmədi. Yağıntı da bərabər paylandı. Bu şəkildə yadda saxlamaq olar. Dedik ki, mülayim iqlim qurşağında yağıntı əsasən nə vaxt yağar? Yayda yağar. Subtropikdə nə vaxt yağırdı əsasən? Qışda. Subekvatorialda yağıntı nə vaxt yağırdı? Yayda. İndi isə keçid aldıq. Mülayim kontinental. Bir var kəskin kontinental, bir var mülayim kontinental. Hələ də mülayim kontinental da, amma mülayimdir. Burada yağıntı yenə də 600 millimetrə kimi yağır. Temperatur mənfiyə düşür. -10, -15, -10, qışda -10, yayda isə müsbət 11, 15-16 Selsiya kimi qalxa bilir. Yağıntı fikir verirsə, ilin ən isti vaxtında nə vaxt yağır? Yay fəslində daha çox yağır. 600 millimetr, bu rəqəmləri təqribən göz yaddaşımızı yadda saxlasaq, yaxşı olar. 604 millimetr görsədir, məsələn, Moskvanın. Yağıntı nə vaxt yağır? İlin ən isti vaxtı yayda. Temperatur nədir? Mənfiyə düşür. Fikir verdik ki, mülayim kontinental temperatur nədir? Mənfiyə düşdü. Bir də var kəskin kontinental və yaxud da elə sadəcə kontinentalda deyilir. Bax, mülayim kontinental budur. Görsən, az düşüb mənfiyə. -10-a kimi düşüb. Müsbət də hardasa 16-17 dedik. O mülayimin kəskin kontinentalda və yaxud da sadəcə kontinental belə edə bilər. Temperatur daha çox mənfiyə düşür. Görürsünüz, hətta 20-yə kimi yaxınlaşır. -20-yə kimi temperatur nə düşür. Yağıntı azaldı. Fikir verirsiniz, buna nisbətən yağıntı nədir? 300 millimetrə düşdü, 350 falan millimetrə düşür. Əsasən yenə də yayda yağır. Ümumiyyətlə mülayimə xasdır. Yayda yağıntısı, yayda yağmaq xas bir xüsusiyyətdir. Nədir? 20 Selsiya kimi qalxa bilir və -20 Selsiya kimi də aşağıda düşə bilir. Görürsünüz, burada bir kontinentallıq var.
Burada məsələn görsün yayda isti olur. İsti ola bilər. Qışda isə daha sərt olur, daha soyuq ola bilər. Burada kəskin kontinentallıq var. Belə deyək ki, temperatur, illik temperatur amplitudası mülayimin bax bu tipində, kontinental tipində, kəskin kontinental tipində daha çoxdur. Yəni illik temperatur amplitudası görürsüz, fərqi görürsünüzmü? Yayda isti, qışda daha çox soyuq olur. İllik temperatur amplitudası e, ən çox olan iqlim qurşağının və yaxud da tipi deyə bilərik, mülayimin bu tipi ən çox dedik ki, illik amplitudaya sahibdir. Fərqlərini gördük burada. Bir də var mülayim musson. Hə, mülayim musson, fikir verin musson adından məlum, mussonda yağıntı yayda yağar. Bu sözsüz. Temperatur fikir verin, mülayim mussonda ancaq şimal yarımkəsindən yuxarısı bu demək şimaldır. Hə. İndi isə yerdə qalır biz digər musson tiplərini fərqləndirmək. Məsələn, subtropik mussonda bayaq mən nə dedim? Sıfıra düşmürdü. Temperatur sıfıra düşmürdü. Fikir verdiksə temperatur nə edirdi? Sıfıra düşmürdü. Buradan baxaq. Fikir verirsə bu subtropikin mussonudur. Bu da nə edir? Sıfıra düşmür də. Sıfıra yaxınlaşır amma düşmür. Amma mülayimin mussonda nə edir? Sıfırdan aşağı düşür. Yəni mənfi temperatura düşür. Deyə bilərik ki, subtropikin mussonunda orta aylıq temperatur mənfiyə düşür. Xeyr, qış fəslində də mənfiyə düşmür. Amma mülayim iqlim qurşağının musson tipində temperatur, orta aylıq temperatur qış fəslində mənfiyə düşür. Bəli, mənfiyə düşür deyə bilərik. Davam edək. Tropik iqlim qurşağı ilə. Tropik iqlim qurşağını demədim, tropik axıra saxladım. Burada tropikin iki tipi var. Tropik səhra, bu səhradır. Səhra. Bir də isti cərəyan keçən yerlərdə tropik rütubətli tipi var. Yoxsa dəniz tipli deyilir. Fikir veririksə, burada tropik rütubətlidə bol yağıntı yağır. Səhrada isə temperaturun isti olsa da, il boyu isti olsa da yağıntı nədir? Az, o demək yox dərəcəsindədir. Bu diaqrama fikir veririk. Bu tropik dəniz tipidir. Tropik dəniz. Birinci diaqrama. Temperatur 20-30 arasında dəyişir. Yağıntı da bol olur. 1500 mm-dən falan yüksək olur. Tropikin bir diaqramda yerləşdirmişəm. Buradan yadda saxlamaq olar. Daha aydın olsun. Bu da şimal yarımkəsinin Arktik iqlim qurşağı diaqramıdır. Şimal yarımkəsinin Arktik iqlim qurşağıdır. Yenə də yağıntı nə vaxt yağır? Yayda yağır. O da buz şəkildə yağır əlbəttə ki. Şimal yarımkəsinin Arktik iqlim qurşağında yayda bir az da olsa bir qısa müddət temperatur müsbət olur. Məsələn, Arktiki bura yerləşdirməmişəm. Arktikdə isə tamamilə bu Arktikdir. Antarktik iqlim qurşağında isə Cənub yarımkürəsində isə bu nədir? Heç müsbət temperatur müşahidə olunmur il boyu. Ancaq ortalıq temperatur mənfi olur. İqlim diaqramları bura qədər. Ümid edirəm ki, bəziləri üçün təkrarlanmış, bəziləri üçün də yenidən hər hansısa bir vacib məlumat öyrənmiş oldu. Kanala abunə olmağı unutmayaq. Diqqətiniz üçün təşəkkürlər.